would like to give the floor to Seynaga Rahimov, General Director of Aspetrol. His topic is always on the path to development. Thank you very much. Mr. Seynaga cannot participate here, that's why I will give the presentation now myself. Dear ladies and gentlemen, I want to welcome in the third forum, Caspian Energy Forum. I want to wish success to all the participants at the organizer of the forum. About the Aspetrol LTD, and we have video recordings about our company, and you can look, watch this video recording and can get some information about our company. Ümummilli lider Heydər Əliyevin uzaq görən siyasətinin bəhrəsi olan əsrin müqabiləsinin imzalanması ilə Azərbaycanın qədim neft tarixinin yeni bir erası başlandı. Bu kontraktı imzalayarak biz bir daha dünyaya nümayiş ettiririk ki, müstəqil Azərbaycan Respublikası demokratik hüquqi devlətdir, bazar iqtisadiyyatı yolu ilə getmək əzmindədir və bu kontraktın bağlanması bazar iqtisadiyyatının Azərbaycanda həyata keçirilməsi üçün ilk böyük addımdır. Ulu Öndənin bünövrəsini qoyduğu və onun layiqli davamçısı olan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən əzmlə davam etdirilən iqtisadi strategi üzərində Azərbaycan dinamik bir quruculuq məkanına çevrildi. Ölkənin hərtərəfli iqtisadi yüksəlişi fonunda Aspetrol şirkətinin yaranması, Azərbaycanda bazar iqtisadiyyatına keçidin, özəl sektorun və sahibkarlığın inkişafının çox uğurlu başlanğıcının parlaq nümunələrindən biri oldu. İlk yanacaq doldurma məntəqəsini 1997-ci ildə əsrin müqabiləsinin ilk nefti ilə eyni vaxtda istismara verən Aspetrol, Azərbaycanın yeni işgüzar həyatında özünə layiqli yer tutdu. Müasir Azərbaycanın iqtisadi həyatında enerji və hərəkət mənbələrindən biri kimi xidmət göstərən Aspetrolun əsas fəaliyyəti, yanacaq doldurma və qaz doldurma məntəqələri şəbəkəsi vasitəsilə yanacağın pərakəndə və topdan satışını həyata keçirməkdən ibarətdir. Şirkət yarandığı gündən yüksək keyfiyyət, vicdanla işləmək və müştərilərin tələblərini ödəmək, insanların təhlükəsizliyi və ətraf mühitə qayğı onun başlıca iş prinsiplərini təşkil edir. Aspetrol şirkətinin biznes prioritetlərindən biri ölkədə yeni iş yerlərinin açılması, məşğulluq probleminin həllində dövlətə öz töhfəsini verməkdir. Hazırda şirkətdə 3000-dən yuxarı insan işləyir və işçilərin sayı daim artır. Xidmətlərinin əhatə dairəsini və biznes şəbəkəsini daim genişləndirən Aspetrol, öz fəaliyyətində hər şeydən öncə Azərbaycanın milli və dövlət maraqlarına əsaslanır. Hazırda Respublikanın əksər şəhər və rayonlarında şirkətin 77 yanacaq doldurma və 5 qaz doldurma məntəqəsi fəaliyyət göstərir. Aspetrol işçilərini özünün ən böyük sərvəti sayır.
və işçi heyətinin davamlı olaraq inkişaf etməsi, lazımın biliklərə yiyələnməsi üçün sərmayə sərf edir. Şirkətə yeni qəbul olunan işçilər lazımlı biliklərə yiyələnir, fəaliyyət göstərən əməkdaşlar isə təcrübəli müəllimlərin köməyi və nəzarəti altında peşəkarlıqlarını artırırlar. Azpetrolun nəzdində fəaliyyət göstərən təlim-tədris mərkəzində təcrübəçilərin peşə hazırlığının təkmilləşdirilməsi, müasir biznes mədəniyyətinə yiyələnməsi, təhlükəsizlik və ətraf mühitin qorunması sahəsində beynəlxalq standartlara yiyələnmələri üçün hər cür şərait var. Burada işçilərin sağlamlığına xüsusi əhəmiyyət verilir. Azpetrolun biznesdə qazandığı uğurun təməlində dayanan mühüm amillərdən biri də güclü maddi-texniki bazaya malik olmasıdır. Şirkətin müasir standartlara cavab verən neft bazası mövcuddur. Baza Avropanın qabaqcıl ölkələrində istehsal olunmuş elektron avadanlıqlarla, yanğından mühafizə, təhlükəsizlik və yanacağın keyfiyyətinə nəzarət sistemləri ilə təchiz edilib. Azpetrolun avtoparkındakı 110-a yaxın xüsusi avtomaşınlar vasitəsilə yanacaq təyinatı üzrə çatdırılır. Fəaliyyətində beynəlxalq standartlara əsaslanan Azpetrol, müasir biznes münasibətlərinin və qabaqcıl texnologiyaların Azərbaycana gətirilməsində mühüm rol oynamışdır. Azpetrol şirkətində tətbiq olunan ödəniş sistemi bugün Azərbaycanın biznes həyatında müsbət bir nümunə təşkil edir. Burada yanacaq vurma sistemi kassa aparatına pul qeyd olunmadan işə düşmür. Ödənişlərin kartlarla aparılması, hesablaşma sistemində müasir texnologiyaların tətbiq olunması, vergi öhdəliklərinin yerinə yetirilməsində rahatlıq, eləcə də digər biznes qurumları üçün müsbət nümunə yaradır. Onlayn ödəmə sisteminin tətbiqi sayəsində müştəri Azpetrolun ofisinə gəlmədən internet vasitəsilə lazımı əməliyyatları rahatlıqla edə bilir. Azpetrol, boks, gimnastika, voleybol və şahmat komandalarının beynəlxalq yarışlarda çıxış etmələrinə dəstək göstərir. Avropa 30-lu Xokkey Federasiyasının rəhbərliyi ilə imzalanmış müqaviləyə görə şirkət bu qurumun rəsmi sponsorlarından biridir. Azərbaycanda cəmiyyətin layiqli üzvü kimi tanınmağa böyük əhəmiyyət verən Azpetrolun sosial layihələrdə xüsusi yeri var. 10 cilddən ibarət olan Azərbaycan xalq musiqisi antologiyasının, Nizami Gəncəvinin Xəmsəsinin, milli ədəbiyyatın Xaqani, Füzuli, Xətayi, Vaqif, Vidadi kimi klassiklərin əsərlərinin nəşri, Azpetrolun ölkəmizdə gənc nəslin mariflənməsinə göstərdiyi dəstəyin parlaq nümunəsidir. Azpetrol fəaliyyət göstərdiyi 18 il ərzində həm ölkə üzrə, həm də müxtəlif xarici ölkələrdə keçirilmiş beynəlxalq müsabiqələrdə çoxsaylı təltiflərə layiq görülmüşdür. 2014-cü ildə standartlaşdırma üzrə beynəlxalq təşkilatı tərəfindən Azpetrol şirkətinə ISO 9001-2008 keyfiyyəti idarə etmə sistemləri, ISO 14001 ətraf mühiti idarə etmə sistemləri və OHSAS 18001 əməyin mühafizəsi və təhlükəsizliyi idarə etmə sistemləri üzrə sertifikatlar təqdim edilmişdir.
Qədim tarixə malik və hazırda sürətlə inkişaf edən Azərbaycanın iqtisadiyyatında Aspetrol ən tanınmış brendlərdən biridir və 18 ildir ki, ölkənin biznes məkanında bu şirkət öz fəaliyyəti və müsbət nəticələri ilə digərlərindən fərqlənir. Bu mövqeyi qazanıb əldə etməklə, onu qoruyub saxlamaq və inkişaf etdirərək öz xalqına yüksək səviyyədə xidmət göstərmək şirkətin başlıca amillərindəndir. Thank you for your attention. We'll be right back.